Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala Rasulina Muhammed ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Bugün silsilə dərslərimizdən 10-cu dərsdir. Və keçən dərsdə dediyim kimi, bugünkü dərsimiz Şiə məzhəbinin ən etibarlı və Allahın kəlamı və Allahın kitabı olan Qur'andan sonra ən dəyərli kitabı olan Kitab-ül Kafi barəsində olacaq. Bu kitabın müəllifi Muhammed Yaqub Əl-Kuleyni və ya Əbu Cəfər Muhammed İbn Yaqub Əl-Kuleyni hicrətin 329-cu ilində vəfat eləmişdi. Düzdür, onun vəfatı tarixi Şiə məzdərlərində ixtilaflıdır. Hər bir halda. Bu kitabın müəllifi, Kitab-ül Kafinin müəllifi bu şəxsdir. Və onun yazdığı bu Kitab-ül Kafi əsasən 3 hissədən ibarətdir. 4 cildi Usul-i Kafi adlanır. 3 cildi Furu'ul Kafi və 8-ci cild isə, yəni 1 cild isə Ravdatul Kafi. Və ümumən 8 cilddən ibarətdir bu kitab. Və bu kitab, yəni Kitab-ül Kafi, Şiə məzhəbinin ən dəyərli, ən etibarlı hədis kitabıdır, rəvayət kitabıdır. Və qeyd etmək lazımdır ki, əvvəlki Şiə alimlərinin bir çoxusu və hətta müasir Şiə alimlərindən bəziləri bu kitabda olan hədislərin hamısının səhih olduğunu bəyan etmişdilər. Və bu hədis kitabda 16 mindən artıq hədis var. Bir çox Şiə alimi bunu bəyan edib. Bəyan edib ki, bu kitabda olan 16 min hədisin hamısı səhihdir. Və bu kitabda olan hədislərin sənədini axtarmağa ehtiyac yoxdur. Və bu kitabda olan bütün hədislər mutavatirdir. Və bu kitabda olan hədislərin sənədini araşdırmağa cəhd edən insan, insanların ən cahili və ən acizi və ən cılısıdır. Bu sözləri Şiə alimləri deyib. Ancaq sonradan Şiə alimlərindən bəziləri gördülər ki, bu kitabda ağla sığmayan rəvayətlər var. Hansı ki, bu məsum imamların və ya Peyğəmbər sallallahu aleyhi və səlləmin dilindən çıxa bilməz. Onda başladılar bu kitabın tam səhih olduğunu inkar etməyə. Hər bir halda bu kitab Şiə məzhəbinin ən dəyərli məsdəridir, qaynağıdır. Və Nur Tabarsi Mustadrakul Vasail kitabında 3-cü cilddə 532-ci səhifədə deyir ki, 4 kitab arasında, yəni Şiə məzhəbinin keçən dərslərdə qeyd elədiyim kimi 8 ən etibarlı kitabı var. Onlardan 4'ü qədim və 4'ü isə daha sonralar yazılmış kitabdır. 4 qədim kitab Kitab-ül Kafi, İstibsar, Ət-Təhsib, Mən la yahduruhul fəqih adlı kitablardır. Və Nur Tabarsi deyir ki, 4 kitab arasında Kitab-ül Kafi ulduzlar arasında günəş kimidir. Əgər insaflı adam onu dərindən araşdırsa, ondakı əhəd hədislərinin, əhəd hədis, yəni xəbər vahid, bir sənəd ilə gələn hədisə deyilir. Əgər insaflı adam onu dərindən araşdırsa, oradakı əhəd
sənədlərinin vəziyyətini araşdırmaqdan əl çəkər. Fikir verin. Nur Tabarsi deyir ki, yəni insaflı adam Kitab-ül Kafidə olan nəinki mutavatir hədisləri, yəni çox saylı sənədlərlə gələn hədisləri, hətta əhəd hədislərinin vəziyyətini belə araşdırmaqdan əl çəkər. Niyə görə? Nur Tabarsi sözünün davamında deyir ki, yalnız etibar əldə edər. Yəni Kitab-ül Kafini araşdıran, sənədlərini araşdıran yalnız etibar əldə edər. Onun düzgünlüyü və onun sübutu barəsində həmin şəxsdə arxayınlıq əmələ gələr. Nur Tabarsi bunu Mustadrakul Vasaildə 3-cü cild 532-ci səhifədə deyir. Və hiss edirsən ki, Nur Tabarsi, böyük şiə alimi, Kitab-ül Kafidə olan bütün hədisləri məqbul sayır. Bütün hədisləri qəbul edir. Həmçinin Hur'amili deyir ki, 4 kitab sahibləri və onların bənzərləri bu 4 kitab və bu 4 kitab kimi şiənin digər etibarlı kitabları, bu kitabların müəllifləri öz kitablarının sübut, dəqiqlik, düzgünlük və üsuluna şahidlik ediblər. Yəni bu kitabların müəllifləri özləri bu kitabların düzgünlüyünə, bu kitabların üsuluna və bu kitabların imamların dilindən gəldiyinin sübutuna və səhihliyinə şahidlik ediblər. Onlar, yəni bu kitabların müəllifləri, hansı ki, bu kitabların səhihliyinə şahidlik ediblər. Onlar etibarlı olduqları üçün, yəni bu kitabların müəllifləri etibarlı olduqları üçün, onların nəql, rəvayət və sözlərinin qəbul olunması da vacibdir. Bunu Hur'amili Vəsail-ü Şiədə 20-ci cilddə 104-cü səhifədə deyir. Və Hur'amilinin də sözündən aydın olur ki, o bu kitabların məqbul olunması və bu kitabların qəbul olunmasının vacib olduğunu bəyan edir. Həmçinin Müraciət kitabının müəllifi Abdülhüseyn Şərafüddin Əl-Musəvi. Xahiş edirəm bu müəllifin adına fikir verin. Abdülhüseyn, Hüseynin qulu. Halbuki hər kəs bir nəfər kimi Allahın quludur. Bu müəllif deyir ki, Kafi, İstibsar, Ət-Təhzib, Mən la yəhduruhul fəqih, yəni bu 4 kitab, mutavatirdirlər. Mutavatir. Tərkibləri, yəni bu kitablarda olan hədislər şübhəsizdir. Fikir verin. Əl-Müraciət kitabının müəllifi bu 4 kitabı bütünlüklə mütavatir sayır. Və deyir ki, tərkibləri şübhəsizdir. Bu kitablarda olan hədislərdə heç bir şübhə yoxdur. Və sözünün davamında deyir, Kafi isə bu kitabların ən əzəmətlisi, ən qədimi, ən yaxşısı və ən kamil olanıdır. Müraciət kitabında 110-cu məktuba müraciət edə bilərsiniz. Həmçinin Kəf kitabını təhqiq edən, şərh edən alimlərdən biri Ən-Nəini. Nəini deyir ki, Kəfinin isnadını, yəni Kəf kitabında olan hədislərin sənədini araşdırmaq aciz insanın işidir. Deməli bunu Kitab-ül İntisar fi Sihhətil Kəfi kitabında 8-ci səhifədə qeyd edir. Nəini də deyir ki, yəni Kəfi kitabının sənədini araşdırmaq aciz insanın işidir. Yəni ehtiyac yoxdur bu kitabda olan o hədislərin sənədini araşdırmağa. Həmçinin Kəf kitabının başqa bir tədqiqatçısı olan Əli Əkbər Əl-Ğifari deyir ki, şiə toplumu, şiə cəmaatı və imamət əhli
bu kitabın üstün olmasında və onun xəbərlərinə, yəni bu kitabda olan hədislərə etibar edib, onun hökmləri ilə əməl etməkdə ittifaq etmişlər. Allahu Akbar. Fikir verin. Əli Əkbər Əl-Ğifar deyir ki, Şiə əhli ittifaq edib ki, bu kitabda olan hədislər etibarlıdır. İttifaq edib. Yəni, ixtilaf yoxdur. Və bu kitabda olan hökmlərlə əməl edilməlidir. Həmçinin sözünün davamında deyir ki, onlar, yəni şiyələr, bu kitabın dərəcə və dəyərinin uca tutulmasında həmrəydilər ki, bu kitab kamillik cəhətindən etibarlı şəxslərin rəvayətlərinin cəmləndiyi bir yerdir. Bu kitab kamillik cəhətindən ən etibarlı şəxslərin rəvayətlərinin cəmləndiyi bir yerdir, bir kitabdır. Və bu günə kimi o kitab şiyələrdə başqa hədis üsulu kitablarından ən üstün və ən gözəli sayılır. Bunu Əli Əkbər Əl-Ğifari Kəf kitabının müqəddiməsində 26-cı səhifədə deyir. Həmçinin yenə də Kəf kitabının müqəddiməsinə baxa bilərsiniz, yenə də 26-cı səhifəyə. Həmin yerdə Şeyx Mufid deyir ki, Kitab-ül Kəfi şiyələrin ən parlaq və ən faydalı kitabıdır. Həmçinin yenə də Kəf kitabının müqəddiməsinə 27-ci səhifəyə, bir sonraki səhifəyə müraciət eləyib, orada Feyz Əl-Kaşaninin bu şiə kitabı haqda dediyi bu sözünü görəcəksiniz. Feyz Əl-Kaşani deyir, Kəfi artıq əski şeylərdən təmiz olduğu və üsulu, təməli əhatə etdiyi üçün onların ən şərəflisi, şiə kitablarının ən etibarlısı, ən kamil olanı və ən yaxşı cəm edilmiş bir kitabıdır. Həmçinin yenə də Kitab-ül Kəfin müqəddiməsində 27-ci səhifədə Məclisinin bu sözünə rast gəlirik. Məclisi deyir, Kəf kitabı üsulların ən yaxşı toplanmışı və ən dəqiqidir. Nicat tapacaq dəstənin, yəni şiə məzhəbinin ən yaxşı əsəri Kitab-ül Kəfidir. Yenə də həmin yerdə, yəni Kəf kitabının müqəddiməsində 27-ci səhifədə Muhammed Əmin Əs-Sarabadi deyir, biz öz şeyxlərimizdən və alimlərimizdən bu kitaba tay olacaq kitabın İslamda yazılmadığını eşitmişik. Əs-Sarabadi deyir ki, yəni İslamda bu kitaba bərabər tay olacaq bir kitab yazılmayıb, ikinci bir kitab. Həmçinin Abbas Əl-Qummi Əl-Kunə vəl-Əlqab, Kunyələr və Ləqəblər kitabında 3-cü cild 98-ci səhifədə deyir. Deyir ki, Kitab-ül Kəfi İslam kitablarının ən parlağı və İmamiyyə kitablarının ən əzəmətlisidir. Onun kimi bir kitab İmamiyyə məzhəbində, yəni şiə məzhəbində hələm yazılmamışdır. Bu kitab barədə deyilən bu sözlərdən sonra istərdim ki, dinləyiciləri bu kitab ilə az-çox, biraz da olsa tanış edim. Ümumiyyətlə, bu kitab ilə, Kitab-ül Kəfi ilə tanış olan, bu kitabı oxuyan hər kəsə rahat bir şəkildə aydın olar ki, bu kitab imamların adından yalan olaraq qələmə alınmış bir əsərdir. Buna tam olaraq yəqin olacaq. Və Kitab-ül Kəfidə olan belə bir rəvayəti sizin nəzərinizə çatdırmaq istəyirəm. Deməli, Həbəbə rəvayət edir ki, bu hədis uzun hədisdir, mən qısa deyirəm. Yəni, bu şəxs güya ki, gəlir Əli ibn Əbu Talibin yanına və deyir ki,
səndə imamlığın nişanəsi nədir? Və imam da deyir ki, o daşı mənə gətir. Və həmin Həbəbə o daşı gətirir və əli üzüyü ilə o daşa möhürünü basır və o möhürün izi daşda qalır. Sonra Həbəbə gedir İmam Həsənin yanına, sonra gedir İmam Hüseynin yanına, onlar da bu daşa öz möhürlərini basırlar və sonra Həbəbə artıq yaş cəhətdən 113 yaşa gəlir. 113 yaşa gəlir, hətta deyir ki, artıq qocalmışdım və əsirdim. Və gəldim İmam Zeynul Abidinin yanına və deyir, o da öz nişanını həmin daşa bastı və mənə işarə etdi, mənim cavanlığım özümə qayıtdı. Mənim cavanlığım özümə qayıtdı. Yəni 113 yaşlı kişi oldu cavan və sonra bu cavanlığından istifadə eləyir, güya ki, gedir o biri imamların da yanına, yəni Muhammed Baqirlə də güya görüşür, Cəfər Sadiqlə də görüşür, həmçinin Musa Əl-Kazımla da görüşür, həmçinin Rıza ilə də görüşür. Bu hədis Kitab-ül Kafidə 1-ci cilddə 346-cı səhifədə nəql olunmuşdur. Yəni artıq bu hədis barədə şərhə ehtiyac duymuram. Həmçinin Kitab-ül Kafidə belə bir rəvayət gəlir. Muhammed Baqir güya deyir ki, imamın 10 əlaməti var. Yəni hər bir imam doğulanda onun 10 dənə əlaməti var. Birincisi odur ki, uşaq təharətli doğulur və sünnət olaraq yəni göbeyi kəsilmiş və s. İkincisi, doğulduğu zaman güya imam əlləri üstə düşür, yəni səzdə vəziyyətini alır, təzə doğulmuş uşaq və yüksək səslə iki şəhadəti dilinə gətirir. Həmçinin imamın əlamətlərindən biri odur ki, o heç vaxt cənabət olmur, yəni qüsursuzluğu olmur onun, iltiham olunmur. Və dördüncüsü odur ki, gözləri yatar, amma ürəyi yatmaz. Beşincisi odur ki, əsnəməz, heç vaxt. Altıncısı odur ki, imam qarşısını gördüyü kimi arxasını da görür. Yedincisi də odur ki, imamın nəcisi müşk iyi verir, müşk iyi. Səkkizincisi də odur ki, yerə əmr edilib ki, yer imamın nəcisini örtsün və uçsun. Bu yerə tapşırılıb. Doqquzuncusu da odur ki, yəni, Peyğəmbərin zirehini onlar geyinəndə, o zireh onların bədənləri, yəni köklük cəhətindən, uzunluq cəhətindən nə boyda olursa olsun, zireh onların əyindən necə var, eləcə də gəlir. Və bu hədis, deməli, Kitab-ül Kafidə 1-ci cilddə 388-ci səhifədədir. Və müqayisə üçün Azərbaycan dilində Usul-i Kafiyə baxa bilərsiniz. Yəni, Kitab-ül Kafi Azərbaycan dilində tərcümə edilib Mübahilə nəşriyyatı tərəfindən 2005-ci ildə. Tərcümədə isə 678-ci səhifəyə müraciət ilə bilərsiniz. Həmçinin İshaq ibn Cəfər atası Cəfər Sadiqdən rəvayət edir. Yəni, Cəfər Sadiq güya deyib ki, analar imamları doğacağı gecə evdə bir nur görünər. Yəni, imamlar güya belə doğulur. İmamlar doğulanda evdə bir nur görünür. Bu nuru ondan və atasından başqa heç kəs görməz. Onu dünyaya gətirərkən oturaq halda gətirər. Oturaq halda gətirər. Doğuluş əsnasında, yəni qadının cinsiyyət üzvündə elə bir açıqlıq yaranar ki, o dördbucaq şəkildə bayra çıxar. Və uşaq yerə düşdükdən sonra yumurlanar və hansı tərəfdə olursa olsun səhv salmadan
qiblə istiqamətinə üzünü çevirər, sonra 3 dəfə asqırar və barmağı ilə Allaha həmd etdiyini işarə edər. Göbəyi kəsilmiş, sünnət olunmuş, yuxarı və aşağı qabaq dişləri, azı və kəsici dişləri çıxmış şəkildə dünyaya gələr. Və əllərinin arasından qızıl parçası kimi işıq saçılar. Onun gecə və gündüz əllərindən qızıl axıdır. Və bu hədis də Kitab-ül Kafidə 1-ci cilddə 387-388-ci səhifələrdə, müqayisə üçün Azərbaycan dilində isə 1-ci cild 678-ci səhifədədir. Və artıq bu hədisi şərhləməyə ehtiyac yoxdur. Adam bu hədisi oxuyandan sonra adamın ağlına, yaddaşına bu cizgi filmlər gəlir. Nəysə. Həmçinin Kitab-ül Kafidən əlavə burada bir şiə kitabından da sitat gətirmək istəyirəm. Maraq üçün. Bu da Ravdatul Vaizin kitabıdır. Həmin kitabda 84-cü səhifəyə baxın. Bu mövzuna əlaqəsi olduğuna görə o kitabı müraciət edirəm. Orada deyilir ki, Əli ibn Əbu Talib doğulanda Peyğəmbər onun yanına gəldi. Peyğəmbər gəldi, gördü ki, Əli ayaq üstədir. Yəni, anadan gələn kimi ayaq üstə düşür. Sağ əlini sağ qulağının üstünə qoyub Əli azan verir. Azan verir, sonra Əli Peyğəmbərə dedi ki, yəni təzə doğulan uşaqdan söhbət gedir. Təzə doğulan uşaq ayaq üstə azan verir. Və sonra həmin o uşaq, təzə doğulan uşaq, yəni Əli Peyğəmbərə dedi ki, oxuyum. O da dedi ki, oxu. Əli də başladı Tövradı, İncili, Zəburu və Qur'anı oxumağa. Ravdatul Vaizin kitabı 84-cü səhifəyə baxa bilərsiniz. Kitab-ül Kafidən başqa bir hədisi misal gətirim. Uzun bir hədisdir. Həmin hədisdə deyilir ki, güya bu hədisi Əli ibn Hüseyn, yəni İmam Zeynul Abidin nəql edib. Yəni bu söz güya onun sözüdür. Deyir ki, qulların günahları çoxaldıqda və Allah təbarəkə və teala onlara öz nişanələrinin biri ilə, yəni əzabı ilə cəzalandırmaq istədikdə, ulduzların, planetlərin, ay və günəşin axarı, yəni orbitası, yerləşdiyi fələyin, yəni qalaktikanın cavabdehi olan mələyə həmən fələyi, yəni qalaktikanı öz axarından dəyişməyi əmr edər Allah. O mələk 70 min mələyi onu öz axarından dəyişməsi üçün köməyə çağırar. Sonra imam deyir ki, onlar onu dəyişərlər və günəş o fələkdə axan dənizə düşür. Yəni günəş o fələkdə axan dənizə düşür. Onun işığı sönür, rəngi isə dəyişir. Yəni günəş o fələkdə, o qalaktikada axan dənizə düşəndə o günəşin işığı sönür və rəngi dəyişir. Allah öz nişanələrini böyük tutmaq istədikdə günəşi o dənizdə batırır. Və istədiyi kimi öz məxluqatını qorxusur. Sonra imam deyir ki, bu günəşin tutulması vaxtı olur. Yəni sən demə günəş tutulanda o dənizdə batırmış. Allah onları üzə çıxartmaq və ya öz axarlarına qaytarmaq istədikdə o qalaktikaya cavabdeh olan mələyə əmr edir ki, onu öz axarına qaytarsın. O da fələyi öz axarına qaytarır. Bu da günəşin tutulmasından sonra günəşin çıxması deməkdir. Bu Kitab-ül Kafidə 8-ci cild 70-ci səhifədədir və bu cür tipli bir rəvayət də Məclisinin Biharul Ənvarında var, 88-ci cild 153-cü səhifə. Yəni xülasə fikir verin, yəni bu Kitab-ül Kafiyə əsasən günəşin və ayın tutulmasıdır. Və təbii ki, bizə belə rəvayətlər nəsranilərin öz incillərindəki fakt və həqiqətə zid olan məsələləri xatırladır. Misal üçün onlar qədimdə olduğu kimi yerin kainatın mərkəzi olması
və ağıllı insanın qəbul etməyəcəyi başqa fikirlərə sahib idilər, nəsranilər. Bu iddialar elm tərəfindən vaxt keçdikcə puç olduqları sübut olanda öz kitablarını yalan saydılar. Və başa düşdülər ki, bu yazılanlar insanlar tərəfindən uydurulmuş, yalandır və o batilləri atıb elmdə tapdıqları haqdan yapışdılar. Bundan sonra İncilin hamısını, istər haqq olsun, istər batil kənara atdılar. İncili və Tövratı təhrif edənlərin heç ağıllarına belə gəlməzdi ki, elm o dərəcədə inkişaf edəcək ki, onların bu İncil və Tövratda yazdıqları cəfəngiyyatların hamısının üstü açılacaq. Elə belə yalanlar əsasında da Kuleyni kimi müəlliflər öz kitablarını qurublar. O vaxtlar insanlar həqiqəti bilməyib və bu cür nağıllara inanırdılar. Elm dünyada inkişaf edəndən sonra kainat barəsində bu cür yalan sözlər puç oldu. Və burada sual çıxır ki, bəs niyə nəsranilər öz batillərindən döndülər, amma şiyələr isə hələm də öz batillərindən dönmürlər. Və bu cür batil bir rəvayət mi deyim, nağıl mı deyim, əfsanə mi deyim, özüm də bilmirəm. Bunlardan biri yenə də Kitab-ül Kəfidədir, 8-ci cilddə 212-ci səhifədə. Bu hədis bizə zəlzələnin səbəbini açıqlayır. Yəni biz əvvəllər hər kəsin yadındadır. Həmişə bizə yaşlı kişilər və ya nənələrimiz danışardı ki, yer öküzün və ya balinanın, yekə bir balığın üstündə yerləşir və həmin öküz və ya balıq tərpənəndə yer də tərpənir və beləcə zəlzələ olur. Əvvəl mən fikirləşirdim ki, bunu nənələrimiz özlərindən uydurub. Sən demə, özlərindən uydurmayıb, bunu Kuleyni uydurub. Və nənələrimiz sən demə dəlil ilə danışırlarmış. Yəni bu Kitab-ül Kafidən gələn bir rəvayətdir. Məsələn bunu deməli güya ki İmam Cəfər Sadiq deyir ki, yeri daşıyan balıq var. Və o balığa elə gəlirdi ki, o balıq yəni öz qüvvəsi ilə yeri daşıyır. Və sonra Allah Subhanahu taala balaca bir balıq göndərər və o balaca balıq o yeri daşıyan, yeri kürəyində daşıyan yekə balığın burnuna girər. Və o yeri daşıyan balıq özünü itirib 40 gün belə yəni qalar, yəni əsə-əsə qalar. Və Allah ona rəhm edib burnundan balaca balığı çıxardar. Və Allah yerə zəlzələ göndərmək istəyəndə həmin balaca balığa əmr eləyər ki, yeri daşıyan böyük balığın burnuna girsin. Və o da diksinəndə yerdə titriyir və beləcə zəlzələ əmələ gəlir. Bu Kitab-ül Kafidədir, 8-ci cild 212-ci səhifədə. İndi adam bilmir ki, gülsün ya ağlasın. Bu da yeni bir elmmiş. Yəni yeni bir elmi kəşf imiş. Həmçinin Kuleyni yenə Musa ibn Cəfərdən rəvayət edir ki, əziz və cəlil olan Allahın şiyələrə qəzəbi tutdu. Qəzəbi tutdu, özümü və ya onları fəda vermək üçün sərbəst buraxdı. Allah Subhanahu taalanın şiyələrə qəzəbi tutub və sərbəst buraxıb. Ya onları fəda ver, ya da özlü. Və deyir, Allaha and olsun ki, mən özümü fəda edərək onları qurtardım. Bu da Kitab-ül Kafidə 1-ci cild 260-cı səhifədə tərcümədə müqayisə ilə Usul-ü Kafi 1-ci cild 429-cu səhifəyə baxa bilərsiniz. Bu hədisi qeyd etməkdə niyyətim nədir? Yəni bu hədis bizə nəsraniləri xatırlatdı, xristiyanları. Çünki xristiyanlarda da belə bir adət var, İsa'nın öz ümməti üçün özünü qurban verməsi. Yəni onlar iddia edirlər ki, güya İsa özünü qurban verməklə yəni insanları Adəmin günahından qurtarıb. Və əfsuslar olsun ki, biz bu əqidənin əlamətlərini də 12
imamçı şiələrdə də görürük. Elə bu Musa ibn Cəfərin rəvayəti bunu isbat edir. Həmçinin Seyf Sammardan rəvayət olunur ki, Cəfər Sadiq ilə bir qrup şiə, yəni onun şiəsi, Hicrdə, yəni Məkkə məscidində idik. O dedi ki, bizi izləyirlər. Sağımıza, solumuza baxdıq, heç kimi görmədik. Və dedi ki, ey imam, bizi heç kimi izləmir. İmam 3 dəfə dedi ki, Kəbənin Rəbbinə and olsun. Əgər Musa və Xızır yanımda olsaydılar, onlara xəbər verərdim. Mən onların ikisindən də bilikliyəm. Onlarda olmayan xəbərləri onlara açıqlayardım. Çünki Musa və Xızır olanlarla bağlı şeyləri bilirdilər. Yəni Musa və Xızıra olanlarla bağlı biliklər verilsə də, mənə qiyamət gününə qədər olacaq hadisələrlə bağlı elm verilib. Və bu bizə Peyğəmbərdən varis qalıb. Və fikir verin, İmam-ı Cəfər qeybdən bildiyini iddia edir. Və bu cür rəvayətlər şirk mənbələrində həddindən artıq çoxdur. Bu da Kitab-ül Kafidə 1-ci cilddə 260-cı səhifədə, tərcümədə isə 431-ci səhifədədir. Həmçinin Əli ibn Əbu Talib deyir ki, ondan rəvayət olunur, Əlidən gəlib soruşurlar ki, Mehdinin qeyb müddəti nə qədədir? Yəni Mehdi qeybdə nə qədər qalacaq? Əli də deyir ki, 6 gün, 6 ay, ya da 6 il. Bu da Kitab-ül Kafidə 1-ci cild 338-ci səhifədədir. Tərcümədə isə 578-ci səhifədə. Yəni sözüm budur ki, şiələr iddia eləyirlər ki, Mehdi hicrətin 260-cı ilində qeybə çəkilib. İndi isə fikir verin, hicrətin neçənci ilidir. Yəni ən azı 12 əsr keçib. Amma indiyənəcən hələ Mehdi zühur etməyib. Halbuki Əli demişdi ki, 6 gün, 6 ay ya da ki 6 il. Və buna oxşar rəvayətlər şiə kitablarında kifayət qədərdir. Həmçinin Kuleyni Əbu Haşim Cəfərdən rəvayət edir ki, Əbu Muhammədə, yəni Muhammədin atasına, imamlardan biridir, bir problem barəsində şikayət elədim. O da torpağı qamçısı ilə qazıdı və mənə torpaqdan 500 dinar çıxardıb dedi ki, bunu götür və məni üzürlü hesab elə. Və bu da Kitab-ül Kafidə 1-ci cild 507-ci səhifədə, tərcümədə isə 905-ci səhifədə nəql olunmuşdur və bu hədisi oxuyan da elə bilir ki, yəni insanın xatırına seyirbazlar gəlir. Yəni imam harda oldu, yeri qazır və oradan pul çıxarır. Həmçinin Kitab-ül Kafidə belə bir bölüm var, Bəbül Fədail, fəzilətlər bölümü. Və oradan bir-iki dənə hədisi qeyd eləmək istəyirəm. Məsələn, Əmmamənin fəziləti. Güya Cəfər Sadiq deyir ki, kim öz evindən səfərə çıxarkən əmmamə ilə, ağzının altından bağlanmış bir əmmamə ilə səfərə çıxsa, ona səfərdə nə uğurluq, nə yanğın, nə də sevilməyən heç bir şey rast gələ bilməz. Bu da Kitab-ül Kafidə 6-cı cilddə 461-ci səhifədə nəql olunmuşdur. Həmçinin belə bir rəvayət Məhəmməd Baqir Məclisinin Möminlərin Zinəti adlı kitabı var. Bu da Əl-Qirayət nəşriyyatı tərəfindən 2000-ci ildə Azərbaycanda nəşr olunmuşdur. Həmin kitabda da 266-cı səhifəyə baxa bilərsiniz. Yəni xülasə Əmmamənin fəzilətindən gedir. Həmçinin Kitab-ül Kafidə ayaqqabının fəziləti haqqında var və bu hədisi xüsusən qara ayaqqabı geyən şiələrin nəzərinə çatdırıram. Cəfər Sadiq görür ki, dostu qara ayaqqabı geyib və deyir ki, sən niyə qara ayaqqabı geymişsən? Sən bilmirsən ki, o qara ayaqqabı geymək gözə ziyan verir. Gözə ziyan verir. Yəni qara ayaqqabı gözə ziyan verir. Və
cinsi orqanı zəiflədir. Kişinin şəhvətini zəiflədir. Bu da Kitabul Kafidədir. 6-cı cild 468-ci səhifədə. Həmçinin Kitabul Kafidə narın fəzilətindən bəhs edilir. Narın fəziləti. Məsələn, yenə də Cafər Sadiq deyir ki, kim nardan bir dənə yesə, şeytanı 40 gün xəstələndirər. 6-cı cild 353-cü səhifə. Yenə də həmin səhifədə Yezid Abdülməlikdən, o da Cəfər Sadiqdən rəvayət edir ki, elə bir mömin yoxdur ki, narı tam yedikdə şeytanı öz qəlbindən uzaqlaşdırmasın. Kim 2 nar yesə, Allah şeytanı onun ürəyindən 1 il uzaqlaşdırar. O şəxs ki, Allah onun qəlbindən şeytanı 1 il uzaqlaşdırsa, deməli o günah etməz və kim günah etməzsə, o da cənnətə daxil olar. Yəni, sən deməli, cənnətin açarı Kitabul Kafiyə görə nar imiş. Amma Əhl-i-Sünnə vəl-Cəmaya görə cənnətin açarı Tohiddir. La ilahə illallah. Həmçinin Əbu Cəfər İbn Muhammed Əl-Baqir deyir ki, ey Əbu Həmzə, and olsun Allaha, bizim şiyələrimizdən başqa hamısı vələdüz zinadır. Yəni, fahişənin övladları, zinadan doğulmuş uşaqlar. Bu da Kitabul Kafidədir, 8-ci cilddə 239-cu səhifədə. Həmçinin bu cür tipli rəvayətlər çoxdur şiə kitablarında. Məsələn, Hur Aminnin Vəsail-i Şia kitabına 16-cı cildə 37-ci səhifəyə də baxa bilərsiniz. Yəni, daima təqrib, vəhdət deyən şiyələr heç olmasa öz kitablarında olan bu hədisləri ömrlərində bir dəfə də olsa oxuyublarmı? Yəni, şiə məzhəbinə görə imami əqidəsində olmayan vələdüz zinə sayılır. Həmçinin başqa bir hədisdə Əli ibn Əbu Talib deyir ki, ey insanlar, zülüm öz sahibini cəhənnəmə aparar. Kim zülümləsə, onun etdiyi zülüm onu cəhənnəmə aparar. Və Allaha birinci üsyan edən də Adəmin qızı olub. İnaq adında Adəmin qızı. Və onun oturacağı çox böyük idi. Və onun 20 dənə barmağı olub. 20 dənə barmağı və hər barmağında da dırnaqları oraq şəklində. Və Allah ona fil boyda aslan, dəvə boyda canavar, qatır boyda bir qartal göndərdi və onlar da onu, yəni Adəmin qızını bu cür öldürdülər. Yəni bu rəvayəti oxuyanda necə deyərlər? Pişmiş toyğun gülməyə gəlir, açıq aydın. Yəni, əgər bu Adəmin qızının formasıdırsa, yəni 20 barmaq, hər barmaqdakı dırnaqlar, hər barmaqda 2 dənə dırnaq, fikir verin, hər barmaqda 2 dənə dırnaq və hər dırnaq da oraq şəklində, onda görəsən Adəmin forması necə olub? Halbuki Allah Subhanahu taala Tin surəsində 4-cü ayədə buyurur ki, "Laqad xalaqnal insana fi ahsani taqvim." Biz insanı ən gözəl şəkildə xəlq etdik. Darwin deyirdi ki, insanlar meymundan əmələ gəlib. İndi Yaqub Kuleyni də Kitabul Kafidə deyir ki, Adəmin qızının forması belə olub. İndi biz bunlara inanaq, yoxsa Allah Subhanahu taalanın ayəsinə? Və belə hədislər həqiqətən yəni bu kitabdadır. Və bu Əlidən gətirdiyim rəvayət və bunun kimi qeyd edədiyim o rəvayətlər və qeyd edəcəyim rəvayətlər hamısı Kitabul Kafidədir. Və düzün desəm, dediklərimdən özüm də iyrənirəm. Sadəcə bu kitabdan hamını xəbərdar etmək istəyirəm. Yəni mən bilmirəm hansı ağıl ilə,
hansı ağıl ilə bu nağıllar kitabını, bu əfsanələr kitabını İslamın ən düzgün kitablarından hesab etmək olar. Yəni bu kitab İslamın ən düzgün kitabıdırsa, onda yerdə qalan kitablar barəsində artıq siz özünüz düşünün. Həmçinin güya İmam Cəfər Sadiq deyir ki, bir kişi Peyğəmbərin yanına gəldi. Yəni bir kişi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına gəlir və deyir ki, ey Allahın elçisi, məndə kişilərdə olanın çox böyüyü var. Yəni söhbət gedir cinsiyyət orqanından. Məndə kişilərdə olanın çox böyüyü var. Mən deyir, olarmı dişi, uzunqulaq və dəvə ilə yaxınlıq edim? Məndə olana, yəni qadınlar dözə bilməz. Və Allahın elçisi dedi ki, yəni güya Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, Allah təbarəkə və teala sənə dözə bilən məxluq yaratmadan səni yaratmazdı. Və kişi getdi, bir müddət keçmədi ki, Peyğəmbərin yanına qayıtdı və ona əvvəlki sözlər dedi. Yəni dedi ki, olarmı uzun qulaqla dəvə ilə yaxınlıq eləyim? Və s. Peyğəmbər sallallahu aleyhi və səlləm isə əvvəlki sözləri ona yenə də dedi və dedi ki, sən anatnata qarısına niyə baxmırsan? Və Kitab-ül Kafini təhqiq edən Əli Əkbər Əli-Qifar deyir ki, anatnata, yəni uzun boğazlı, gözəl bədənli bir qadındır. Kişi getdi və bir müddət keçmədi ki, Peyğəmbərin yanına qayıtdı və dedi ki, şəhadət edirəm ki, sən Allahın doğrudan da həqiqi elçisisən. Sən dediyini mən etdim və mənim halıma dözəcək birini tapdım. Yəni, subhanallah, mən bilmirəm bu Peyğəmbər olub yoxsa nə? Yəni, o kişiyə, onun cinsiyyət üzvünə dözən qadını məsləhət verir. Özü də ki, o heyvanlara əl atmaq istəyir, amma Peyğəmbər sallallahu aleyhi və səlləm bunun ona haram olduğunu bəyan etmir. Nəysə, bu hədis də Kitab-ül Kafidə 5-ci cilddədir, 336-cı səhifədə. Həmçinin Kitab-ül Kafidən biz öskürəyin, bəlğəmin dərmanını da tapmışıq. Cəfər Sadiq deyir ki, gözəl qadın bəlğəmi kəsir. Qara qadın isə qara ödü coşdurur. Bizi qara qadınlar bağışlasın, daha doğrusu məni yox, Kuleynini. Çünki bu mənim günahım deyil, bunu Kuleyni yazıb. Kitab-ül Kafidədir bu hədis, 5-ci cilddə, 336-cı səhifədə. Həmçinin bu hədis Hur-Amilinin Vəsail-ü Şia kitabında 20-ci cilddə, 59-cu səhifədə də vardır. Həmçinin bu Şia alimi Peyğəmbər sallallahu aleyhi və səlləmlə rəvayət edib ki, o qadın ilə evlənmək istədikdə ona baxacaq bir qadın göndərirdi. Və ona deyirdi. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm hansı bir kişinisə bir qadın ilə evləndirəndə o kişini, o qadını yanına göndərərdi və ona deyərdi ki, onun boğazını iylə. Əgər onun boğazı yaxşı olsa, onun bütün təravəti də yaxşı olacaq. Və sonra Peyğəmbər həmin kişiyə deyərdi ki, sonra onun topuğuna bax. Əgər topuğu düşübsə, onun kə'subu böyükdür. Əgər onun topuğu düşübsə, deməli onun kə'subu böyükdür. Bu hədis Kitab-ül Kafidə 5-ci cild 335-ci səhifədə nəql olunmuşdur. Və siz heç bilirsiniz, kə'sub nə deməkdir? Söhbət qadının cinsi orqanından gedir. Yəni, subhanallah, belə bir sözü Peyğəmbər sallallahu aleyhi və səlləm deyə bilər. Nəinki Peyğəmbər heç adi, salih insan belə bu cür sözü dilinə gətirə bilməz. Və görəsən bu hədislərə necə etibar edirlər? Həmçinin Kitab-ül Kafinin başqa bir yerində 5-ci cilddə 540-cı səhifədə gəlir ki, İmam Rızadan soruşurlar ki, qadınla anus deşiyindən, arxa tərəfdən əlaqədə olmaq olar.
İmam Rıza bunda heç bir problem görmür. Belə bir hədis Şeyx Tusinin Təhsibul Əhkamında 7-ci cild 415 və 416-cı səhifəsində də var. Və əslində hələn bu hədis dilə gətirilən bir hədisdir. Və bundan betərləri var. Məsələn, Huru Amilinin Vəsail-i Şia kitabı 2-ci cild 200-cü səhifədə, Tusinin Ət-Təhsib kitabında 7-ci cild 460-cı səhifədə 1843 nömrəli hədisdə deyilir ki, güya bir kişi Cəfər Sadiqdən soruşur ki, mən oruclu ola öz zövcəmlə əlaqədə olmuşam, özü də arxa tərəfdən. Yəni normal tərəfdən yox, arxa tərəfdən. Və imam da ona cavab verir ki, narahat olmasın, orucuna davam etsin və ona qüsulda düşmür. Yəni hətta belə hədislər var. Həmçinin Kitab-ül Kafidə 1-ci cilddə 470 və 471-ci səhifələrdə, tərcümədə isə 832-ci səhifədə gəlir ki, bu rəvayəti qısa deyirəm, yəni Muhammed Baqir bir gün oturur və bir divarın üstünə bir neçə quşlar qonur və Muhammed Baqir o quşlarla bir saat söhbət edir. Çöl göyərçinləri olur. Və sonra Muhammed Baqirdən soruşurlar ki, o quşlar ilə nə barədə söhbət edirdin? Muhammed Baqir deyir ki, erkək öz dişisindən şübhələnmişdi və hökm vermək üçün mənim yanıma gəldilər və mən də onlara hökm verdim. Dedim ki, narahat olma, hər şey öz yolundadır. Və odan mənim bu verdiyim hökmlə razılaşdı. Yəni, şükürlər olsun Allaha, yoxsa quşların nəsli batardı. Nəysə. Bu hədis də qeyd edədiyim kimi Kitab-ül Kafidədir, 1-ci cilddə 470 və 471-ci səhifədə. Həmçinin İmam Rızadan belə bir hədis nəql olunur ki, fil məsxdir. Məsx yəni vaxtı ilə nəsə olub, çevrilib fil olub. Fil zinakar bir şah idi. Sonra fil oldu. Canavar isə dəyyus bir bədəvi idi. Dovşan isə ərinə xəyanət edən bir qadın idi. Yarası isə insanların xurmasını oğurlayardı. Donuz və meymun isə Bəni İsraildən olan bir qövm idi. Kərtənkələ isə İsa'ya süfrə enməsinə inanmayan bir qövm idi. Həmçinin sıçan balası fasiqdir. Həmçinin əqrəb söz gəzdirən idi. Ayı və arı isə tərəzidə aldadan qəssablar idilər və dönüblər bu heyvanlar olublar. Bu hədis də Kitab-ül Kafidə 6-cı cilddə 246-cı səhifədə nəql olunmuşdur. Həmçinin mən keçən dərslərin birində bunu qeyd eləmişdim və bunu təkrar olaraq qeyd edirəm ki, Kitab-ül Kafidə 8-ci cild 28-ci səhifədə rəvayət olunmuşdur ki, Muhammed Baqirdən, yəni Muhammed Baqir deyir ki, Allah özü bizi Tövratda, İncildə, Zəburda Rafizə adlandırıb. Hətta Alləmə Məclisi Biharul Ənvəl kitabında xüsusi bir bölüm açır ki, Rafisi adı ilə adlanmağın fəziləti. 67-ci cild 96-cı səhifəyə 17-ci baba bölümə baxa bilərsiniz. Həmçinin Kitab-ül Kafidə xoruzlar barədə rəvayətlərə də rast gəlmək mümkündür. Və bu rəvayətlərin birində güya İmam Cəfər Sadiq deyir ki, ağ xoruz mənim və bütün möminlərin dostudur. Kitab-ül Kafi 6-cı cild 550-ci səhifə. Həmçinin
Başqa hədisdə gəlir, o da həmin mənbədədir, Kitab-ül Kafidə 6-cı cild 550-ci səhifədə, deyir ki, xoruzda Peyğəmbərdən 5 xislət var. Allahu Akbar. Davamlı oxumağa ehtiyac duymuram, o xislətlərdən də biri çoxlu cinsi əlaqədə olmaq imkanı və qeyrət. Nəysə, hədislərin birində gəlir, Cəfər Sadiqdən, deyilir ki, İmam Hüseyin nə Fatimədən, nə də başqa bir qadından süd əmməyib. Yəni, İmam Hüseyin öz anası, doğma anası Fatimədən süd əmməyib. Nə də başqa bir qadından. Bəs yaxşı, südü necə əmiyib? Bunun cavabını həmin hədisdə tapırıq. Peyğəmbər sallallahu aleyhi və səlləm gələrdi, baş barmağını onun ağzına qoyardı, o da 2-3 günlük ona bəs edəcək qədər əmərdi. Və Hüseynin əti, Peyğəmbərin əti və qanından əmələ gəlib. Deməli, bu, Kitab-ül Kafidə 1-ci cild 465-ci səhifədə, tərcümədə isə 821-ci səhifədədir. Nəysə, bunu bir təhər başa düşdük. İndi növbəti rəvayətə baxın. Yenə də Cəfər Sadiq deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm doğulanda neçə gün südsüz qalmışdı. Və Peyğəmbərin əmsi, Əlinin atası Abu Talib ona öz döşünü verdi. Kişi Peyğəmbərə öz döşünü verib. Və Allah o döşə süd verdi. Və Peyğəmbərin süd anası Həlimə tapılana qədər Peyğəmbər sallallahu aleyhi və səlləmi bir neçə gün öz əmsi Abu Talib əmizdirib. Bu hədis də Kitab-ül Kafidədir, 1-ci cild 448-ci səhifədə, tərcümədə isə 791-ci səhifədə. Bu hədis Biharul Anvarda da var, 15-ci cild 340-cı səhifədə. Yəni fikir verin, Abu Talib Peyğəmbərə əmizdirib, kişi. Və elə çıxır ki, Əli Peyğəmbər sallallahu aleyhi və səlləmlə süd qardaşı imiş, Fatimə də, yəni Əli də Fatimənin süd əmsi olub. Və maraqlıdır, görəsən öz süd əmsi ilə necə evlənib. Və bu cür rəvayətlər Kitab-ül Kafidə həddindən artıq çoxdur. Və mən bu rəvayətləri bir-bir sadalasam, onda gərək azı 20-30 saat bizə vaxt lazımdır. Hələ mən Kitab-ül Kafidə olan Qur'anın təhrifi ilə əlaqəli rəvayətləri qeyd eləmədim. Çünki onu keçən dərslərimizin birində qeyd eləmişdim. Onlarla rəvayətlər var. Və Kuleyni hətta bu barədə xüsusi bölümlər belə açıb. Mən Kitab-ül Kafidən Peyğəmbər sallallahu aleyhi və səlləmi təhqirlə əlaqəli, Əhl-i Beyti təhqirlə əlaqəli rəvayətləri qeyd eləmirəm. Hansı ki, Kitab-ül Kafidə Nicah kitabında 5-ci cilddə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm qadınların qabağından keçir, dəvə üstündə və lütbədən ilə qadınların qabağında durur və onlara başlayır xütbə verməyə. Və s. və ilaxır, mən bu şeyləri dilə gətirmək istəmirəm. Ən azından bunları dilə gətirməkdən həya edirəm. Hansı ki, bunları Kuleyni və onun kimilər öz kitablarına yazmaqdan həya etməyiblər. Və son olaraq deyirəm, siz, ey şiyələr, bu kitabı dini məsələlərdə müraciət edə biləcəyiniz ən gözəl mənbə kimi qəbul edirsiniz. Yəni, sözüm budur ki, Allahdan qorxun. Batildə qalmaqdansa haqqa qayıtmaq daha xeyirlidir. And içirəm, şəriki olmayan Allaha ki, məqsədim Əhl-i Beytə dil uzatmaq deyil. Mən bilirəm ki, bu hədislər Əhl-i Beytin dilindən çıxmayıb. Əksinə məqsədim Peyğəmbərin ailəsini və əshabını Kuleyni kimlərinin dilindən qormaqdır. Və mən şadam ki, insanları bu batil kitabın rəvayətləri ilə və rəvayətlərindən bir qismi ilə, az bir qismi ilə tanış edə bildim.
Əslində bu kitab barədə danışılacaq çox şeylər var. Ancaq mən ən sadə və ən qısa yolu seçdim ki, bununla həm də dinləyicini yormayım. Baxma ki, ən qısa yolu seçmişəm, artıq 1 saat keçib. Hər bir halda, əvvəldə də dediyim kimi, bu kitab Şiə məzhəbinin ən mötəbər və ən parlaq hədis kitabı sayılır. Və bu rəvayətlərdən sonra söhbətimin əvvəlində Şiə müəlliflərinin bu kitab barədə dedikləri sözləri yenidən xatırlayın. Və fikir verin, bu kitabın vəziyyəti bu gündədirsə, Şiənin qalan kitabları barəsində danışmağa heç dəyməz. Hələ mən Biharul Ənvar kitabından heç danışmıram. Bu kitab konkret Məlik Məmmədin nağılları əsasında qələmə alınıb. Və növbəti dərsində Şiə məzhəbinin Qurandan sonra ən qabaqcıl kitabı olan Nəhcül Bəlağa barəsində söz açacağım və növbəti dərsim bu kitab barəsində olacaq. Və doğrusunu Allah bilir. Əssəlamu aleykum və rəhmətullahi və bərəkatuhu.